Məzə uşaqlar, mən Günel Məmmədova. Bu gün 2-ci sinifdən riyaziyyat fənnindən maraqlı bir bölməyə giriş eləyirik. Həndəsi fiqurlar. Siz də uşaqlar, karandaşınızı, xətt keçinizi, dəftərinizi hazır edin. Mənimlə birlikdə bu bölməni öyrənək. Uşaqlar, həndəsi fiqurlar əslində çox maraqlıdır. Ə həqiqətən indi keçdikcə sizin üçün də yəni onları çəkməyi öyrənmək çox asan olacaq. Yəni, burada sizin üçün suallar veriblər, uşaqlar. Bu sual ə, suallar yəni sizə yönəldiyi üçün mən bunlara cavab vermirəm. Yəni siz hansını bilirsiniz, hansını bilmirsiz. Yəni burada bilmə bilmədiyinizsə heç də üzülməyin. E, çünki bu sizin əvvəlki biliklərinizi yoxlamaq üçün verilib. İndi əsas bölməməzə keçirik. Həndəsi fiqurlar. Xətt nədir? Bucaq nədir? Mən də bir tərəfdən qaralamağı açım. Bitəcəm. Aha. Deməli, birinci araşdırma və müzakirə verilib. Anar el şəklini çəkdi. O şəklin hansı hissələrini xətkəşlə çəkib. Şəklin hansı hissələrini isə xaqkeşlə çəkmək olmaz. Uşaqlar baxın, anar bir ev çəkib. Əlbəttə ki, o evin damını, evin divarlarını, pəncərəsini, qapısını, əlbəttə ki, bunları xətkəşlə çəkib. Sonra hasarın barısını, hasarını, yəni xətkəşlə çəkib, çünki o düz xətlər. Sonra ağacın gövdəsini də xətkəşlə çəkib. Amma artıq Məsələn, günəşin dairəsini necə çəksin, o, xəkcə ilə çəkə bilməz. Məsələn, ağacın dairəsini, buludu, sonra güllərin yarpaqlarını, sonra, yəni onları çəkmək mümkün olmadığı üçün onları əyri xətlərlə birləşdirib. Sonra baxın öyrənmə. Uşaqlar, düz xətt nədir? Əyilməyən hər iki tərəfə uzanır. Baxın, düz xətt birdir. Fikirləşin ki, düz xəttdir. Bir dəqiqə mən də çəkim. Hə. Kələmi götürməmişəm. Aha. Düz xətt uşaqlar, e, indi mən əyri çəkdim. Düz xətt dümdüz bir xəttdir ki, o həm e, sağ tərəfə, həm də sol tərəfə uzanır. Yəni bu, məsələn, düz xətt həm sağdan uzada bilərsiz, həm soldan uzada bilərsiniz. O mamma, yəni, düz xətt bildirdis ki, dümdüz bir xəttdir. Yəni sağdan da uzada bilərsiz, soldan da uzada bilərsiz. Sonra bir parça anlayışı var, uşaqlar. Parça nədir? Düz xəttin iki nöqtəsi arasında qalan hissəsidir. Baxın, bir dənə düz xəttim var. Mən nöqtə qoyuram hər iki tərəfinə. Baxın, bu nöqtənin arasında qalan hissə, bax bu nöqtənin arasında qalan hissə olacaq parça. Yəni parçada hər iki tərəfdən məhdudlaşdırılıb, nöqtə qoyulub və kəsilib. Yəni parça baxın, parçanın həm başlanğıcı var, həm sonu var. Yəni düz xəttin nə başlanğıcı yoxdur, nə sonu yoxdur. Yəni düz xəttin məsələn belədirsə, biz bu tərəfə də uzada bilərik, aşağı da uzada bilərik, amma parçanı, yəni artıq burada e, sərhədləri var deyə biz onu heç bir tərəfə uzada bilmərik. Yəni düz xəttin hər iki nöqtəsi arasında qalan hissəsidir bitə əyri xətt anlayışı var, uşaqlar. Əyri xəttlə düz olmayan, dalğavari və ya dairəvi xətlərdir. Yəni bunlar istədiyimiz, bir, yəni fiqur əyri xətlər, yəni əyri xətt deyilir. Dairəvi xətlərə əyri xətlər deyilir. İndi şəkildə düz xətt, parça və əyri xətləri göstərin. Baxaq. Baxın uşaqlar, A A bəndində görürsüz, A bəndində necə çəkiblər? Hər iki tərəfində nöqtə var. Demək bu parçadır. Sonra B bəndinə baxıram. B bəndinə görürsüz, nə başlanğıcı var, nə sonu yoxdur. Bu düz xəttdir. Sonra C bəndinə baxıram. C bəndinə görürsüz, əyri xəttdir. D bəndi əyri xəttdir. E bəndi baxın, düz xəttdir. F bəndi baxın hər iki tərəfində nöqtə olduğu üçün parçadır. Q bəndi də hər iki tərəfinə nöqtə olduğu üçün parçadır. Müstəqil iş verilib. Dəftərdə düz xətt parça və əyri xətt çəkin dəftərdə düz xətt, parça və əyri xətt çəkir. Yəni istədiyiniz kimi məsələn düz xətt çəkə bilərsiniz. Məsələn parça çəkə bilərsiniz. İki nöqtə qoyub birləşdirəcəksiniz bir, olacaq parça. Əyri xətt çəkəcəksiniz. Yəni istədiyiniz kimi əyri xətti də çəkə bilərsiniz. Sonra keçirəm ikinci tapşırığa. Hansı fiqurlar yalnız parça ilə, y yalnız əyri xəttlə, həm parça, həm də əyri xəttlə çəkilib? Demə uşaqlar. Demək, hansı fiqurlar parça ilə, hansı yalnız əyri xətlə? Gəlin baxaq. Baxım. 1-ci A bəndi. A bəndində baxın, yalnız parçadan ibarətdir. Düzdür hamısı, hamısı düz olduğu üçün bunlar parçalı. Burdan bura gəldik, burdan bura gəldik, burdan bura gəldik. Bunlar oldu parça. Sonra keçirik B bəndinə. B bəndində uşaqlar baxın. B bəndində heç parça yoxdur. İkisi də əyri xəttdir. Ona görə də B bəndi olacaq əyri xətt. Sonra C bəndinə keçirik. C bəndində uşaqlar baxın, bir dənə parça var, düz. Və bir dənə də əyri xətt var. Ona görə də bu olacaq həm parça, həm də əyri xəttdir. Əyri xətt. Sonra keçirik D bəndinə. D bəndində yalnız parçadan istifadə ediblər. Sonra E bəndinə. E bəndində yalnız əyri xəttdən istifadə ediblər. Sonra gedirik F bəndinə. F bəndində uşaqlar baxın, 2 dənə parça və 2 dənə də əyri xəttdən istifadə ediblər. Bu da belə bitdi. Keçirik. Aha, yeni bir anlayışa. Başlanğıcı bir nöqtədə olan iki parça bucaq əmələ gətirir. Uşaqlar baxın, iki dənə parça var, burada iki dənə parça var. Əgər onlar bir nöqtədə birləşsə, baxın bu nöqtədə birləşir də bu ikisi. Bunların arasında qalan hissəyə bucaq deyəcək. Baxın bunun bucağı buradadır. Məsələn bir dənə e, parçanın dəpensələn belə bir şey çəkirəm uşaqlar. Bunun məcbur deyil ki, burada nöqtələri olsun. Yəni bu artıq fikirləşin ki, adi məsələn parça, adi parça, yəni kiyindiyim, paltar tikdiyimiz parçanı xatırlayın. Evik düz pa ə, parçadır. Ondan kəsmisiz bu qədərini. Kəsəndə onun kəsik yerləri var ki, onsuz da onu görmürükdə. Yəni burdan qayçı ilə kəsək, burdan kəsək qalacaq bu. Məsələn, indi üçbucaq da. Məsələn, bir dənə üçbucaq çəkmişəm. Yəni bunun nə mənası var, nöqtələrini qoymağın? Məsələn, bu parça deməkdir. Və baxın, burada əmələ gətirən hissələr bucaq olacaq. İndi e, beyniniz qarışdısa heç narahat olmayın. İndi başa salacam sizə hər şeyi. Həndəsi fiqurlarda bir təpədən çıxan iki tərəf bucaq əmələ gətirir. Baxın, məsələn kvadrat. Görün burada neçədən bucaq var? 1 2 3 4 dənə bucaq əmələ gətirib dörd bucaq. Sonra üç bucaq. Elə baxın, adına da deyirik dörd bucaq. Demək dörd dənə bucağı var. Üç bucaq 1 2 3. Demək, 3 bucaqda 3 dənə bucaq var. Elə adından görünür. 5 bucaqda 5 bucaq olacaq. 11 bucaqlı da 11 bucaq olacaq. Bir də uşaqlar sizə qeyd e, diqqət, yəni bir qeyd eləyin ki, əyri xətlər bucaq əmələ gətirmir, uşaqlar. Baxın, məsələ əyri bir xəttdir, belə bir şey. Məsələ siz deyə bilərsiniz ki, axı müəllimə bura bucağa oxşur. Olmaz. Yəni əyri xətlər bucaq əmələ gətirə bilməz. Yalnız uşaqlar düz xətlər, düz xətlər parçalar əmələ gətirəcək. Oldumu? Yəni bunun da bir qeyd kimi yadınızda saxlayın. Fiqurlar hansı xətlər bucaq əmələ gətirir? Əlbəttə ki, uşaqlar fiqurdakı, baxın, bir qırmızı və göy olan hissə, yəni bura E, bucaq əmələ gətirəcək çünki aşağısı əyridir, yəni əyridir ki, e, xətlərdə bucaq əmələ gətirmir. Yəni burada bir dənə e, qırmızı və göy e, birləşən hissəsi bucaq əmələ gətirir. Sonra 3-cü tapşırığa baxıram. Bucaqları göstərin. Uşaqlar baxın, qayçının Burda baxın qayçı. Qayçının görürsüz, qayçının içəri tərəfində, yəni bir bucaq var. Sonra qayçından, əb e, qayçı qoyum. Məndə bir qayçıya bənzər bir şey çəkim. Baxın, belə bir şey e, belə başlığı və belə İndi görürsüz, baxın, burada bir bucaq var, yuxarıda bir bucaq var, burada bir bucaq var, aşağıda bir bucaq var. Amma qayçının artıq bu burada olan hissələri sayılmır, çünki bunlar əyri bucaq vasitəsi ilə yaranıb, yəni əyri bucaqlar bucaq əmələ gətirmir. Bunu yaddan çıxarmayın. Növbəti şəkllə baxaq. Burada da görürsüz, eib stol oxşuyur, it stoluna oxşuyur, hətta belə bir şey. Demək, burada baxın, bir bucaq burada, bir bucaq burada, bir bucaq burada. Bir bucaq burada burdan da bir bucaq burda və aşağıda da bir bucaq əmələ gəlib. Görək neçədə nədir? 1 2 3 4 5 6 7 dənə bucaq əmələ gətirib. Növbəti şəkli də mən çəkim. Aha. Baxırsınız, belə bir şeydir. Bu da yəni oturacaq stul oxşadıblar stula. Burda da bir bucaq bir bucaq və bir bucaq. 3 dənə bucaq əmələ gəlib burda da. Və növbəti qarpız. Uşaqlar, burada 1 dənə bucaq var. Çünki burada görürsüz əyri xətt olduğu üçün bunlar sayılmır. Yəni burada bucaq qoymağımız sayılmır. Yalnız 1 bucaq var. Sonra keçirik. Yeni səhifə açım. Aha. Hər fiqurun neçə bucağı var? Uşaqlar, burada çox asandır. Baxın Dört bucaqlı deyirik. Baxın, ağzımızda dörd bucaqlı, yəni dörd bucağı var. Yəni bir dənə dörd bucaq çəkim elə onun üstünə sizə göstərim. Bir dəqiqə. Aha, bir dənə dörd bucaq çəkdim. Baxın, bir bucaq, iki bucaq, üç bucaq və dörd bucaq. Görürsüz, dörd bucaqlının dörd bucağı olacaq. Beş bucaqlının beş bucağı olacaq. Altı bucaqlının altı. İndi gəlin sayaq görək bu şəkildə neçə bucaq olacaq. Aha, 1 bucaq, 2 bucaq, 3 bucaq, 4 bucaq, 5 bucaq, 6 bucaq. Demək, bunun 6 bucağı var, adı da 6 bucaqlıdır. Sonra növbəti şəklimizi verib Ortada elə görürsüz, baxan kimi görünür ki, 4 dənə bucaq var. 1 bucaq, 2 bucaq, 3 bucaq və 4 bucaq. Uşaqlar dairənin bucağı yoxdur. Yəni görürsüz, hardadır bu bucaq var ki, burada. Yəni əyri xəttdə ona görə də bucaq sayılmır. Və növbəti şəklimizi də çəkirəm. 1 bucaq, 2 bucaq, 3 bucaq, 4 bucaq, 5 bucaq. Elə bunun adı da 5 bucaqlıdır. Yəni 5 bucağı var. Keçirəm növbətiyə. Hə. Kvadratın bitişik tərəfləri arasındakı bucaq düzbucaqdır. İndi bizə qayda veriblər, uşaqlar. Baxın, düzbucağın tərəfləri arasında, yəni bu düzbucaqdır. Bunun işarəsini belə qoyacağıq ki, yəni bu düzbucaqdır. Baxın, burada da düzbucaq var, burada da düz. Yəni bu işarə, yəni görürsüz, düzbucaq. Yəni düzbucaq əmələ gətirəcək. Bunun adı, yəni arasında qalan bucaq düzbucaq olacaq. Aha. Praktik tapşırıq verib bizə. dairəvi kağız parçasını şəkildəki kimi 2 dəfə qatlayın. Qatlanmış kağızın iki tərəfi düzbucaq əmələ gətirir. Baxın dairəvi darə, bir kağızdır, da onu 2 yerə qatdalayıblar. Görürsüz, onu yenidən 1 dəfə də qatdalayıblar, alınıb düzbucaq. Yəni siz də bunu özünüz sınaya bilərsiniz. Demək, indi bizə uşaqlar baxın, bizdə bucaqlar var. İndi bunların adlarını əzbərləməlisiz. Baxın, ən birinci öyrənək. Gəlin ən birinci öyrənək açıq bucaq. Açıq bucaq. Yəni baxın, burada bucaq yoxdur. Açıq bucaq. Yəni bunun adı açıq bucaqdır. Yəni düb-bələm düzdür. Adına deyirlər açıq bucaq. Sonra gəlirik, bayaq öyrəndik düzbucaq. Yəni əgər bu iki tərəfi də düzdürsə, bu olacaq düzbucaq. Sonra 90 dərəcədən balaca, yəni baxın bu düzə məsələn bir dəqiqə daha ətraflı çəkim sizə. Baxın bu düzbucaqdır, hə? İndi biz bu düzbucağa gələnə kimi bunun arasında əmələ gələn bütün bucaqlara, məsələn burdan deməlä gələn bucağa, da çəksən, burdan da xətcəksən, burdan da xətcəksən, burdan da xətcəksəm, yəni baxın e ya belə ya belə. Ya, e, nə bilərəm, düzdən bir az əyri, yəni 90 dərəcədən, yəni 90 dərəcə olanda, yəni düzbucağa mələ gətirir, dümdüz. Buna gələnə qədər burada nə qədər xətt çəkiləcəksə, bunların əmələ gətirdiyi bucaqlar olacaq iti bucaq. Iti bucaq, baxın, burada göstərilib. Görürsüz? Demək bu düzbucaqdır. Amma baxın burdan xətt çəksəm, bunun arasında qalan bucaq olacaq iti bucaq. İndi iti bucağı bildim ki, düz bucaqdan balacadır. Bu düz bucaqdır ondan balacəsi də olacaq, etibucaq. Bir də uşaqlar körbucaq var. Körbucaqda uşaqlar baxın yenə düz bucağı gözünüzün qabağına gətirirsiniz, düz. Bu düz xəttdən, məsələn, bu tərəfə də xətt çəkilibsə, bu tərəfə də xətt çəkilibsə, bura, bura, yəni açıq bucaq olana qədər çəkilən bütün bucaqlar əmələ gətirəcək körbucaqı. Körbucaqda məsələn, baxın belə. Yəni düzdən e, sola doğru əyiləcək. Baxın düz xəttdən bu tərəf olacaq. Və ya xudda, e, və ya xudda belə, və ya xudda belə. E, yəni bunlar hamısı burada əmələ gələn bucaqlar olacaq, kör bucaq. İndi e, keçdikcə başa düşəcəksiniz. Yəni siz yadınızda saxlayın ki, bir dənə açıq bucaq var, açıq bucaq belədir. Bir dənə düz bucaq var, düz bucaq yəni dümdüz olacaq iki tərəfi. E, əgər e, sağa doğru düz bucaqdan sağa doğru əyilmiş varsa, yəni bu tərəfə varsa, bu olacaq iti bucaq iti. Bir də 90 dərəcədən e, sol tərəfə əyilən varsa, bu da olacaq corbucaq. Yəni bunları yadınızda saxlayın, dəftərlərinizə də qeyd eləyin. İndi çalışma verib bizə. Çalışmaya baxaq. İti, kor, düz bucaqları göstərin. Uşaqlar baxın. Görürsüz, 90 dərəcə belə bir şəkil verib. Demək bu nədir? Bu kör bucaqdır. Əgər e, dümdüz olsaydı, belə xətt çəkilsəydi bu olar da düz bucaq. Amma burada, yəni görürsüz, daha genişdir. Daha geniş olduğu üçün bu bucaq olacaq kör bucaq. Sonra B bəndində görürsüz, 90 dərəcə yenə yəni belə olmalı idi. 90 dərəcədən aşağıdır. Yəni balaca olduğu üçün bu olacaq iti bucaq. Sonra bir dənə baxın. E bəndində düzbucaqlıb, düzbucaqlı uşaqlar bucağını, yəni belə kvadrat kimi göstərin, düzbucaqlıdır. Və D bəndinə keçirik. D bəndində görürsüz yenə balaca də bu olacaq iti bucaq və E bəndində görürsüz dümdüzdür, ona görə də düzbucaqlı və F bəndində uşaqlar görürsüz böyük olduğu üçün bu olacaq for bucaq. Adlanacaq. Son 3-cü tapşırığı oxuyuram. Samir dəftərində iki müxtəlif fiqur çəkib. 2 dənə müxtəlif fiqur çəkib. Onun çəkdik fiqurların cəmi 7 bucağı var. Uşaqlar, gəlin biz birinci baxaq ki, cəmi 2 dənə fiqur çəkib də, hə, bir fiqur, 2 fiqur. Bunun 7 olması üçün nəçə olmalıdı? Birincinin 1 bir bucağı olmalıdı, ikincinin 6 bucaq olmalıdı. Birinin 2 bucağı olmalıdı. O birinin neçə fiquru olmalıdı? 5 bucaq olmalıdı. Sonra əgər birincinin 3 bucağı varsa, o birinin neçə olmalıdı? 4 bucaq olmalıdı. Əgər birincinin 4 bucağı varsa, yəni nə burada təkrar gedəcək. 3 bucaq olsun. Heç bunları yazmama ehtiyac yoxdur. Yəni biz baxa bilərik. Burada 1 bucaqlı var, yoxdur. Demək, bu ola bilməz. Baxırıq. Birinin 2 bucaq olmalıdır, birinin 5 bucaq olmalıdır. Var burada belə bir şey 2 bucaqla yoxdur. Çünki baxın, 3 bucaqda 3 bucaqda 3 bucaq var. Sonra ikinci şəkildə 5 dənə bucaq var. Ortadakı şəkildə yoxdur ümumiyyətlə. Yəni bizə bir lazımdır üçbucaq, üç bucağı olan bir fiqur və dörd bucağı olan bir fiqur. Demək, üç bucağı olan fiqur hansıdır? Baxın, üçbucaq Üçbucaq bir dənə çəkirəm. 1 2 3. 3 dənə bucağı olduğu üçün biri olacaq üçbucaq və sayıram dörd bucağı olan bir bucağı da götürürəm. Baxın bu şəkildə 1 2 3 4 5 dənə bucaq var. Bu mənə yaramır. Bu şəkildə onun ümumiyyətlə əyri xəttdə olduğu üçün bucağı yoxdur. Sonra kvadratda sayaq görək neçə dənə bucaq var? 1 2 3 4. Elə mənim ikinci cavabım da demək bu imiş. Yəni biri üç bucaq, biri dörd bucaq. Üçün üzərinə dörd gələndə bərabər eləyir 7. Demək, o, oğlanın çəkdiği şəkil budur. Keçirik ikinci çalışmaya da. Bir dəqiqə. Aha. Uşaqlar futbol oynamağa başlayanda saatın əqrəbləri iti bucaq e, bitirəndə isə kor bucaq əmələ gətirdi. Onlar neçə saat e, oynadılar? Deyir ki, uşaqlar demək oynamağa başlayanda baxaq görə iti bucaq burada. Bax, birinci saat 3-dür. Görürsüz düz bucaq əmələ gətirib. Demək, saat 3 deyilmish. Saat 4 olanda uşaqlar görürsüz tor bıçaq əmələ gətirib və saat 2 olanda iti bıçaqəm. Demək uşaqlar saat 2-də oynamağa başlayıblar və saat 4-də qotarıblar. Tor bıçaq əmələ gətirən 2-ci saatdır. Saat, saat 4-də e, bitiriblər. Yəni neçə saat oynayıblar uşaqlar? 4-dən 2 çıxacağıq. Demək cəmi 2 saat oynayıblar. E, uşaqlar, bu günlük bu qədər. Növbəti mövzumu da tezliklə paylaşacağam. Siz sadəcə bu günləri qayda dəftərinizə yazırsınız. Düz xətt nədir, parça nədir, əyri xətt nədir? E, yəni bucağı hansı xətt parça yaradır? Yəni əyri xətt bucaq yaratmır. Onu yazırsınız. Sonra iti bucağı çəkirsiz, kör bucağa çəkirsiz və düz bucağa çəkirsiz. Bunları öyrənirsiniz. Gələn dəfə inşallah çox bucaqlılar mövzusunda daha çoxlu testlər, məsələlər işləyəcəyik. Özünüzə yaxşı baxın. Hələlik.